Aqil Abbaslı tələbələrin Qarabağda görülən tikinti işlərində çalışmalı olduğunu bildirib. Millət vəkili həmin tələbələrin maaş istəməyəcəklərini qeyd edib. Bununla bağlı açıqlama verən AK Partiyanın sədri Tural Abbaslı tələbələrin işinin oxumaq və öz ixtisasını inkişaf etdirmək olduğunu bildirib. Belə təkliflər komünist düşüncələrin məhsuludur. Tələbənin işi gedib tikinti işləmək deyil. Əlbəttə ki, vətənə, millətə lazım gələrsə, bizim fədakar insanlar hər şeyə hazırdırlar. Milli Məclisdən peşəkar və üzərində çalışmış təkliflər verilsə daha məqsədə uyğun olar. Bu, olduqca uğursuz bir təklifdir. Kiminsə belə bir təklifi varsa, şəxsi nümunə göstərərək övladlarından və nəvələrindən göndərə bilər. Tələbələrin pandemiya dövründə universitetə getmədikləri günlərin təhsil haqqını da tələbə olduğu bir dövrdə onlara heç bir imtizay vermədən belə bir şey tələb etmək uyğun deyil. Aqil bəyin oğlu var. Polis orqanlarında işləyir, səhv etmirəmsə, 40 günlük məzuniyyəti var. O getsin Qarabağda işləyib, nümunə göstərsin. Digər tələbələr də bəlkə bu nümunəyə baxıb addım atarlar. Qeyd edək ki, deputat Aqil Abbaslının oğlu Tuncay Abbasov Binəqədi rayon polis idarəsinin 7-ci polis bölməsinin rəisidir.